Belə insanlardan biri də Salyan Uşaq Gənclər İnkişaf Mərkəzinin Bacarıqlı Əllər Dərnəyinin rəhbəri Sevinç Bünyatovada. Belə bir günlərdə sosial məsuliyyəti dərk edərək evdə qal sağlam ol, evdə qal cəmiyyəti qoru və bu kimi digər çağırışlara qoşulmaqla milli həmrəliyi nümayiş etdirmək çox önəmlidir. Evdə maska tikməklə məşğul oldum və bugün mən artıq 300-ə yaxın maska tikib, yəni ətrafda astarlı balələrdən olan uşaqlara paylamışıq. Bununla bərabər zəruri işlər üçün iş yerində olanlar, ehtiyacları qarşılamaq məqsədilə aptekə, ərzaq mağazasına gedənlər, həmçinin yaşlı, tənha yaşayan, kömək ehtiyacı olan insanlara qoruyucu tibbi maskalarla təmin edilməsi çox vacibdir. Çox sağ olsunlar ki, mədə qadınlarımız var, maska tikə və hələyə paylayırlar virüsdən uzaqlaşmaq üçün, kənarlaşmaq üçün. Özünün bir sıra xeyirxah təşəbbüsləri ilə həmişə fərqlənən xanım əhalinin koronavirusa yoluxmasının qarşısının alınması üçün gərəkli olan tibbi maskaların hazırlanmasına könüllü olaraq qoşulub. Artıq 300-dən çox belə maska hazırlanaraq koronavirusla mübarizə üçün yaradılan maarifləndirici qruplar və yapın könüllüləri tərəfindən ehtiyacı olan şəhər sakinlərinə paylanılıb. Hər zaman rayonda digər sahələrdə də öz xeyirxah işləri ilə hər kəsin sevimlisinə çevrilən Sevinç xanım bu aksiyalardan geri qalmadı və az təminatlı ailələrdən olan uşaq və valideynlər üçün maskalar tikməyi vacib bildi.